Elbey, İlham Əliyevin tələsib prezident seçkilərini bir il, iki ay irəli çəkməsinin ölkə daxili səbəbləri sizcə nələrdir? Ölkəmizin daxilində İlham Əliyevi narahat edən, narahat etməli olan hələ də nələrsə qalıbmı? Klassik avtoritarizm ölkə daxilində hər şeyə nəzarət etmirmi bəyəm? Kərimət bəy, əlbəttə ki, ölkənin daxilində də çox ciddi proseslər var və olacaq ki, İlham Əliyevi narahat edir. İlk növbədə Azərbaycanın sosial-iqtisadi vəziyyəti çox pisləşir və pisləşəcək. Biz bu barədə danışmışdıq. Bu ilki dövlət büdcəsində demək olar ki, artım yoxdur. Hətta Maliyyə Nazirliyinin hazırladığı ilkin variantda azalma var idi. Amma sonra başa düşdülər ki, bu siyasi baxımdan görünür həm də bunu nəzərə almışdı İlham Əliyev ki, növbədən kənar seçkiyə girəcək və büdcənin ötən ildən də az olması ona qarşı bir argumentə çevrilə bilər. Ona görə azacıq bir 150 milyon manat büdcəni artırıblar. Yəni faktiki ölkə yerində sayır və rəsmi qurumlar belə təsdiq edir ki, Azərbaycanda güya iqtisadi artım 0,5%-dir. İnanırsınız, Azərbaycanın statistika komitəsi düzgün məlumat verər, amma hətta bunlar özü belə 0,5% cəmi inkişafdan danışırlar. Elə bir halda ki, söhbət bu ilin ilk 9 ayından gedir. Elə bir halda ki, bizimlə qonşu olan, heç bir resursu olmayan ölkələrdə görür inkişafa baxın. Bizimlə eyni vaxtda savaşdan çıxmış Ermənistanda 9%-lik inkişaf, yəni bizdən inkişaf sürəti 18 dəfə çox. Gürcüstanda 7%-lik inkişaf, bizdən 14 dəfə artıq sürətlə inkişaf. Hətta Orta Asiya Respublikaları, indi İlham Əliyev yeni doktrina elan edib ki, biz daha Mərkəzi Asiya Respublikasıyıq. Yaxşı, heç olmasa olaq Qazaxıstan, Özbəkistan kimi də, onlar 5% artıma nail oldular. Bizi İlham Əliyev Orta Asiyada da Qazaxıstana, Özbəkistana, Qırğızstana da rəva görmür. Deyir ki, yox, biz orada da deməli o outsiderlər var orada deməli Tacikistan kimi, Türkmənistan kimi. Onlarla bizi müqayisə aparıb çıxarır. Yəni, ola bilsin ki, xalqın səsini kəsiblər bu həbslərlə, azad medianı əzməklə və bugün Azərbaycan cəmiyyətinin içindən bu səslər, bu tənqidi səslər bəlkə də kifayət qədər, haqq etdiyi qədər cür gəlmir. Amma Azərbaycan hakimiyyəti özü bilir ki, sosial-iqtisadi vəziyyət çox fəlakətlidir. Ölkə əhalisinin böyük əksəriyyəti kasıblıq həddindədir. Təsəvvür eləyin, ölkədə 5,4 milyon nəfər əmək qabiliyyətli əhalinin yalnız 1,7 milyon nəfəri, təqribən 30% sabit maaş alır və onun da düz yarısının maaşı 480 manatdan aşağıdır. Yəni o median əmək haqqı ölkədə bütün işləyənlərin yarısının aldığı əmək haqqı 478 manatdır. Deməli 480 manata çatmır. 850 min nəfər işləyənin. Və şimdi bu işləməyənlər nə olsun? 3 milyondan artıq da işləməyənlər var. Yəni hökumət nə qədər yalan danışıb bizim xalq olaraq üzümüzə də dursalar, amma özləri bu rəqəmləri bilirlər ki, xalqın vəziyyəti çox açılacaqlıdır. İnsanlar kütləvi şəkildə, xüsusilə də əslində normalda imtiyazlı olmalı olan qazilər intihar edirlər. İnsanlar dözə bilmirlər, insanlar uşaqlarını normal böyüdə bilmirlər. İndi bu saat yeni bir epidemiyanın yayılmasından söhbət gedir. Hamısı uşaqlar lazımınca qidalana bilmirlər, immun sistemləri zəif, boyları hamısı qısalıb, vitamin çatışmazlığından xroniki əziyyət çəkir. Azərbaycanın yeni nəsilləri məhv edilir, ailələr dağılır, demografik problem yaranıb, artıq ailələr uşaq gətirməyə dünyaya qorxurlar. Bu cür ağır sosial problemlər var ölkədə və bu kəskinləşəcək. Niyə görə kəskinləşəcək? Çünki, baxın, qarşıdan gələn 2024-cü ildə deməli, neftdən büdcəyə gələcək vergilər 2 milyard manat birdən-birə azalıb. Bir ildə, yəni 2023-cü ilin büdcəsində olduğundan 2024-cü ildə büdcəyə birbaşa vergi şəklində gələcək pullar neftdən 2 milyard manat azalıb. Bilirsiniz nəyə görə? Çünki neftin istehsalı çox ciddi şəkildə aşağı düşür. Yəni qiymət də artıq yəqin ki daha çox baha olmayacaq. Çünki bu bərpa olunan enerjiyə bütün dünya çox ciddi şəkildə girib. Baxın, OPEC Plus, yəni Səudi Ərəbistanı başındakı dəstək, Rusiya son bir ilin ərzində 2022-ci ilin oktyabrından bu son toplantıya qədər
bir ilin ərzində 5 milyon baril günlük hasılatı azaltmaq qərarına gəliblər, amma yenə də qiyməti yüksəkdə saxlaya bilmirlər. Deməli, tələbat yanacağa azalır və ümumiyyətlə bu neft-qaz dövrü başa çatmağa doğru gedir. İldən ilə azalacaq, üstəlik Azərbaycanın resursu azalır. Deməli, neft-qaz gəlirləri azalacaq. Bax, bu da növbəti bir təhlükədir Azərbaycan hakimiyyət üçün daxildə. Başqa bir təhlükə Azərbaycan xalqının narazılıq potensialının hökumətinin gözlədiyindən yüksək olmasıdır. Siz xatırlayırsınız da, 2020-ci ildə bu 2-ci Qarabağ savaşından sonra hökumətin yandaşları, hətta bəzi, belə deyək, heç hökumətlə əlaqəsi olmayan bizim sadəlöv həmvətənlərimiz də böyük bir kampaniya başlatmışdılar ki, daha Azərbaycanda müxalifətə ehtiyac yoxdur, Əliyevlərin ailə hakimiyyəti əbədi olmalıdır, İlham Əliyev ömürlük hakimiyyətdə qalmalıdır. Yəni, bu dəfə də bu antiterror əməliyyatından sonra belə kampaniyalar oldu, amma bu çox belə gülünc oldu, qeyri-ciddi oldu, xalqın içindən gəlmədi heç. Amma mən də qəbul edirəm ki, 2-ci Qarabağ savaşından sonra ilk aylarda hətta xalqın içindən də çox təəssüf ki, o mariflənmənin olmadığına görə, düzgün yanaşmanın olmadığına görə, çünki düzgün yanaşma və mariflənmə olsaydı insanlar bilərdilər ki, ümumiyyətlə ömürlük hakimiyyət ayıbdır. Bugünkü zamanda kiməsə ömürlük hakimiyyət arzulamaq, əslində onu biraz da təhqir eləmək demək ki, deməli sən diktatorsan, avtoritar rejimsən ki, ömürlük hakimiyyətdən söhbət gedir. Nə qədər uğurlu prezident, baş nazir olursan, o müddətlə məhdudlaşmalıdır. Bu başqa bir söhbət. Amma onu vurğulamaq istəyirəm ki, 2-ci Qarabağ savaşından sonra cəmiyyətdə həqiqətən də belə bir coşku var idi. Amma onu İlham Əliyev elə öz əməlləri ilə qısa bir müddətdə aradan qaldırdı. Necə? Çatan kimi müharibə başa çatar çatmaz qiymət artımları başlandı. İnflyasiya, hər gün yeni qiymət artımı xəbərləri, yeni həbs dalğası və Qarabağ qazilərinə, həbslərə, veteranlara haqsızlıq, qazilərin kütləvi şəkildə intihara sövq edilməsi və müharibədən əvvəl necə korrupsiya ilə idarə olunurdusa ölkə, yalanla, saxtakarlıqla, zorbalıqla idarə olunurdusa, müharibədən sonra da o cür, belə deyək də, fədakar xalqa, hansı ki, yarmaz vəziyyətdə, uşaq pulsuz, uşaqlar böyütmüşdü, amma mərdanə savaşa gedib uğur qazanmışdı. Belə bir xalqa qarşı bir nankor münasibət çıxdı ortalığa və insanların qolu qanadı düşdü yanına. Deməli, indi o eyfariyadan heç bir əlamət qalmayıb. Və Azərbaycan hakimiyyəti bunu sentyabr ayında gördü ki, necə yəni? Xankəndinə, Xocalıya, Ağdəriyə bayraq sancılır Azərbaycanın milli bayrağı. Amma Azərbaycan cəmiyyətinin əhəmiyyətli bir hissəsi buna sevinə bilmir. Hətta müxalifət liderləri də deyir ki, bu böyük hadisədir. Amma yenə də cəmiyyətin içindən ciddi bir müqavimət var. Nədir bu müqavimətin səbəbi? Hökumət o qədər haqsızlıq eləyib ki, elə dəhşətli yoxsulluq, ədalətsizlik yaradıb ki, ölkədə insanlar ümumiyyətlə sevinməyi tərcih ediblər artıq. Siz baxın, adi məişətdə də siz görəcəksiniz ki, öz yaxınlarınıza nəzər salın, küçədə gördüyünüz adamlara nəzər salın. İnsanlar artıq gülməyi, gülümsəməyi az qala tərk ediblər. Minimuma enib. Bu, Azərbaycan hakimiyyətinin yaratdığı nəticədir. Və Azərbaycan hakimiyyəti qismən də olsa bunu başa düşdü. Etiraf eləməsə də başa düşdü ki, əgər bu xalqda bu qədər böyük narazılıq potensialı varsa və mənim də işim onsuz da bundan belə də düzəlməyəcək, əksinə pisləşəcək, sosial-iqtisadi vəziyyət ölkədə daha da pisləşəcək, mən onsuz da bu xalqa əlavə heç nə vermək fikrində deyiləm, bundan sonra da 3 il ərzində sosial-iqtisadi inkişaf proqramında heç bir ciddi bir artım nəzərdə tutmamışam, əhali dolana bilməyəcək, üstəlik indi kənd təsərrüfatı da tam iflasa uğruyur, yadınızda da gündə bir proqramla çıxış edirdi İlham Əliyev, pambıqçılıq belə inkişaf edəcək, nə bilim, fındıqdan bu qədər pul götürəcəyik, nə bilim, ipəkçilikdən büdcəmizi dolduracaq. Yadınızda da bu söhbətlərin hamısı, çayçılıq belə gəldi. Bunların hamısı suya düşdü. Onların hamısı yalan çıxdı. Əvvəzində nə oldu? Hökumətə yaxın oliqarxların agroholdingləri bütün kənd təsərrüfatını zəbt elədi. Heç yerdə inkişaf yoxdur. Turizm, biraz ümidlə baxırdıq ki, bəlkə turizmlə nəsə ola bilər. İndi görürsünüz, son məlumatlar çıxdı ortalığa. İlin 10 ayında Gürcüstan, balaca, 3 dəfə bizdən balaca Gürcüstana 5 milyon turist gəlib. Ermənistan, heç bir turistik potensialı olmayan Ermənistana 2 milyon turist gedib, Azərbaycana 1,7 milyon. O da turist deyil ki, əksəriyyəti deməli Rusiyadan, Türkiyədən,
İrandan gələn soydaşlarımızdır. Onlar deməli Azərbaycan vətəndaşları olmadığına görə, Gürcüstan vətəndaşı da, Rusiya vətəndaşı da, Türkiyədən gələnlər də, İrandan gələn Azərbaycanlılar da hamısı turist qrafasında gedir. Əslində turist çox azdır. Deməli ancaq zəngin turistlər təyyarə ilə gəlirlər və hökumətə yaxın oliqarxların bahalı otellərində qalıb gedirlər. Demək, bütün sahələr qapanıb. Bütün sahələr. Ölkədə ancaq bundan sonra gərginlik gözlənilir. Sosial problemlərin daha da pisləşməsi gözlənilir. Heç bir inkişaf üçün stimul qalmayıb və insanların da dözüm limiti azalır. Deməli, o az bir əhaliyə ki, demək, Qarabağın tamamilə azad edilməsi müəyyən bir impuls verib, o da zaman keçdikcə demək olar ki, insanlar tərəfindən unudulur, amma gündəlik yemək, tələbat, xərclər, onlar hər gün var, onları unutmaq imkanı yoxdur. Və nəhayət, dünyada çox qlobal proseslər haqqında ki, biz birinci sualda danışdıq, o qlobal proseslər ölkənin daxilində siyasi prosesləri də tətikləyəcək axı. Siz təsəvvür edin, məsələn, 2024-cü ildə Azərbaycan xalqı görsə ki, Rusiya avtoritarizmi məğlub olur, bütün avtoritar rejimlərin xaç atası məğlub olur, Azərbaycan xalqında ciddi bir etiraz potensialı yaranmayacaq mı? Yaranacaq əlbəttə ki. Onsuz Azərbaycan xalqı çox narazıdır. Onu represiyalarla müvəqqəti susturublar. Amma o görsə ki, geopolitika dəyişir, regionda qüvvələr nisbəti dəyişir, Azərbaycan hakimiyyətindən narazı olan qüvvələr hamısı boy göstərəcəklər. Ona görə də hesab edirəm ki, bax, bütün bunların hamısını Azərbaycan hakimiyyəti hesabladı ki, əlverişli şərtlər yaranan kimi ölkədəki bugün toplanmış bu sosial, iqtisadi narazılıqlar, haqsızlığa, hüquqsuzluğa, ədalətsizliyə, polis zorakılığına qarşı xalqın içində qar topası effekti ilə toplanmış bu narazılıqlar növbəti bir seçkidə çıxa bilər ortalığa və proses hökumətin nəzarətindən çıxa bilər. Ona görə də tələsdilər və xəlvətcə xalqı yatdığı yerdə obrazlı desək yaxaladılar ki, iki aydan sonra artıq seçkidir, heç kimin heç bir hazırlığı olmadan biz artıq seçkini təyin edib, notarial qaydada, saxta yolla öz mandatımızı uzatmaq fikrindəyik.